مصطفى برودكشن. Biraz asta sür maşını Çox surət nəyə lazım Sonra ağrıdar başını Ehtiyatlı olay bıra Gəl sən eşit qardaşını Qaqa sürmə surət ilə Biraz asta sür maşını Çox surət nəyə lazım Sonra ağrıdar başını Sonra ağrıdar başını Biraz asta sür maşını Çox surət nəyə lazım Sonra ağrıdar başını Ehtiyatlı olay bıra Gəl sən eşit qardaşını Qaqa sürmə surət